Qarabağda qanunsuz silahlı birləşmələrə cəlb olunmuş xarici vətəndaşın məhkəməsi davam etdirilib. Prosesdə şahid ifadəsi dinlənilib. Növbəti məhkəmə prosesi iyulun 14-də keçiriləcək. Ermənistan tərəfindən Qarabağda qanunsuz silahlı birləşmələrin tərkibinə cəlb olunmuş Rusiya vətəndaşı olan Eduard Dubakov barəsində olan cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Bakıyağı Cinayətlər Məhkəməsində hakim Samir Əliyevin sədirliyi ilə keçirilən prosesdə şahid qismində Arif Osmanov dindirilib. O, ifadəsində hərbi qənimətlər parkının yaxınlığında gəzərkən təqsirləndirilən şəxsin saxlandığını bildirdi. Onun üzərində aparılan axtarış zamanı çantasından erməni və rus dillərində yazılar çıxıb. Prosesdə sənədlərin tədqiqi mərhələsi keçirilib. Sənədlərdə qeyd olunub ki, Dubakov bir neçə dəfə Rusiyadan Ermənistana, oradan da Azərbaycanın işğal altında olan torpaqlarına qanunsuz səfər edib. 2019-cu ilin iyulunda Dubakov bomba təşkilatının təlimlərində iştirak etmişdir. Dubakov fiziki hazırlıq və dözümlük məşqələrini keçmiş, dağa dırmanma, maskalanma, o cümlədən soyuq və odlu silahlardan istifadə vərdişlərinə yiyələnməsi barədə praktiki birliklər əldə etmişdir. Təlim zamanı Dubakovun akapiano vasitəsilə Vomanın rəhbəri Vladimir Bartanovla tanışlıq münasibətləri yaranmışdır. Dubakovun 22-26 fevral 2009-cu ildə bu ilin və yanvar ayının 14-də Azərbaycan Respublikası ərazisində səfərləri qeydə alınmışdır. Eduard Dubakovun istintaqa verdiyi ifadə elan edilib. O bildirib ki, Rusiya vətəndaşı olmasına baxmayaraq atası ermənidir və o, Voma təşkilatı ilə bağlı videolara baxdıqdan sonra təşkilatla əməkdaşlıq etmək barədə qərar verib. Sonradan təşkilatın təlimlərinə qatılıb. Həmin təlimlərin məqsədi Dağlıq Qarabağda və ətraf rayonlarda Azərbaycan silahlı qüvvələrinə qarşı döyüşlər olan zaman sərbəst şəkildə təlimləri keçdiklərimizi istifadə etmək. Eləcə də dinç əhali arasında vahimə yaratmaq, partlayışlar və bu kimi digər hərəkətlər törətməkdən ibarət olmuşdur. Məni və orada təlimlərdən keçmiş digər şəxslər Dağlıq Qarabağa apardılar. Laçın dəhlizindən keçərək ilk olaraq Xankəndi və Şuşa şəhərinə, sonra Həsənabad, orada döyüşlər üçün yerli şəraitlə tanış olduq. Prosesin iyulun 14-də davam etdirilməsi qərarı alınıb. Qeyd edək ki, Eduard Dubakov Cinayət Məcəlləsinin terrorçuluq, terrorçuluğu maliyyələşdirmə, cinayətkar birlik daha belə mütəşəkkil dəstələrin təşkilatçılarının, rəhbərlərinin birliyində iştirak etmək, Azərbaycan dövlət sərhədini qanunsuz olaraq keçmək maddələri ilə ittiham olunur. Kərəm Ələsgərov, İsa İsmayılov, Pərvin Əsgərli, ATV Xəbər.